Uzatın bayrağını her bir yanda. Yaşasın Azerbaycan. Azerbaycan. Qarabağ uğrunda gedən döyüşlərdə yaralanan Ərşad adlı əskərimiz əməliyyatdan sonra narkozun təsirindən aylarkən belə vətəni üçün şüarlar səsləndirir. Qürur verici görüntüləri sizə təqdim edirik. Mən yetim böyüdüm, xalqım yetim olmasın. Qoymaram xalqımın bir dənəsi yetim bala. Yaşasın Azərbaycan. Məni anam böyütdü. Vətənsin, mən ölmərəm düşmən gülləsinlər, öldürərəm düşmən kəsərəm başı, necə ki qəstim qulaqları içərəm. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan.